Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanda, Xırdalan dairəsinə yaxın, əsas yoldan təqribi 400 metrlik məsafədə yeni bir 3 otaqlı həyət evi çəkib təqdim edəcəm. Videonun sonuna qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Belə bir sərbəst şəkildə, yəni maşın girən həyəti var bu formada. Və evin yan tərəfinə də keçmək üçün yer var. Həyəti genişdir. Ev yeni təmirdən çıxıb. Burada həyətdə sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağı var. Və keçək evin içinə. Evin içi ilə də daha ətrafda tanış olar. Bura evin giriş hissəsidir. Bura evin, yəni qonaq otağıdır. Girişdə belə bir geniş qonaq otağı var. Burada yataq otaqlarından biri yerləşir. Ümumi 3 otaqdan ibarətdir. Qaz su işıq daimidir. Digər yataq otağı yerləşir. Yataq otaqlarda kifayət qədər genişdir, pəncərələrin qarşısı açıqdır. Burada isə yerləşir mətbəx. Belə bir mətbəxi var, mətbəxdə gördüyünüz kimi genişdir. Evin qiyməti 41 min manatdır, sənədi bələdiyyə sənədidir, qiymətləndirmədir. Qeyd etdiyim kimi qaz, su, işıq daimidir, Xırdalan dairəsinin yaxınlığında yerləşir. Əsas yoldan 400-450 metrlik məsafədə qiymət barədə də məlumat verdim. Əlavə evlə bağlı nə sualınız olsa nömrə olacaq. Sən şurada ətraflı məlumat alıb gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.